Pirallahı, Zirə, Türkan və Qala qəsəbələrindən paytaxtın mərkəzinə sərnişinlər daha tez və rahat çatacaqlar. Artıq yeni G1 avtobusları Bakı Nəqliyyat Agentliyi tərəfindən vətəndaşların istifadəsinə verildi. Yeni istifadəyə verilən G1 avtobusları qala və ətraf qəsəbələrdə yaşayan vətəndaşlar üçün nəzərə tutulub, 48 min vətəndaşın bununla da gediş-gəlişi rahat təmin olunur. Onda qeyd edim ki, avtobuslar tam müasir standartlara cavab verir. Yeni istifadəyə verilən avtobuslar vasitəsilə sərnişinlər əvvəlki kimi Ramana qəsəbəsinin içindən keçməklə deyil, birbaşa hava limanı yolu ilə Koroğlu Məlumat Mübadilə Mərkəzinə gələcəklər. Elə vətəndaşlar da yaradılan şəraitdən razı olduqlarını deyirlər. Çox əziyyət çəkirdik. Hətta 2 saatdan bir avtobuslar çıxmırdı. Uşaqlarımız, valideynlərimiz, müəllimlərimiz yollarda qalırdı. Mənə elə gəlir ki, bugündən sonra bizim rahatlığımız təmin olunacaq. Çox çətinlik çəkirdik. Köhnə avtobusları idi. Nə bilim, orada minirdik ki, mənzilə rahat çataq. Gedirdik, yarı yolda düşürdük, sınırdı, qarıdı yollarda. Qəsəbədə, nə bilim, şəhər içində hamı istəyir ki, yeni avtobuslardan istifadə etsin. Mən məsələn özüm həmişə yeni avtobus gələndə təzə avtobus alıram. Çox gözəldir, yaxşıdır, rahatdır. Bilirəm ki, bunlar rahat işləyirlər. Çox gözəldir. Amma kənddən tramvay eləsələr əl olar. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi yeni dəyişikliklərin gediş haqqına təsir etdiyini də bildirdi. Onun sözlərinə görə əvvəllər Pirallahıdan Koroğluya gəlmək 90 qəpik idi. İndi isə sərnişinlər 10 qəpik az ödəməli olacaqlar. Əvvəllər Pirallahı, Zirə, Türkan və Qala qəsəbələrindən Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinə və əks istiqamətdə hərəkət edən 101, 150 və 187 nömrəli müntəzəm marşrut xəttləri üzrə avtobusların hərəkət sxemi Qala Nəqliyyat Mübadilə Məntəqəsi nə qədər uzadılmışdır, yəni artıq Qala Nəqliyyat Mübadilə Məntəqəsinə qədər bu sadaladığı marşrut xətti üzrə avtobuslar fəaliyyət göstərəcək və buradan isə sərnişinlərin Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi və əks istiqamətdə daşınması yeni təşkil edilən G1 marşrut xətti üzrə avtobuslarla həyata keçiriləcəkdir. Onu da qeyd edim ki, Qala qəsəbəsində həm də yeni nəqliyyat mübadilə məntəqəsi tikilib. Əraziyə yeni dayanacaqlar və ödəniş terminalları qoyulub.